Bugünləri Barfın Gold məhsulunu tanıdacaq sizə. Deməli, bu məhsul digərindən fərqi ondadır ki, ət faizi yüksəkdir və görürsünüz çiftə şəklindədir. Və bu məhsul biraz yaxın gəl. Bu məhsulun tərkibi digərinə nisbətən ət faizi daha yüksəkdir. Və təmoldə bu vaxtlarda itin iştahının kəsildiyi vaxtlarda bu məhsul itin iştahını artıracaq, itin yemə olan həvəsini 1-5 artıracaq. Həmçinin də o səhər saat 8-ə qalıb biz iti çıxarmışıq gəzintiyə. İtə motivasiya vermək üçün, iti mükafatlandırmaq üçün də bundan istifadə eləmək olar. Düzdür, böyüdür, mükafat üçün bunu bir neçə yerə bölmək lazımdır. Amma ki, belə də itlərin çox sevimli yemidir bu. İndi göstərəcəyik necə iştahla yeyir. Belə?